Cənub bölgəsində də şəhərlərarası avtovağzallar və kəndlərarası yollarda hərəkət edən nəqliyyat vasitələri də dezinfeksiya işləri aparılır. Ölkə ərazisində koronavirusa qarşı aparılan mübarizə tədbirləri çərçivəsində görülən işlər bütün regionlarda, habelə Lənkəranda da həyata keçirilir. Bir çox obyektlərdə aparılan mübarizə tədbirləri ilə yanaşı, Lənkəran avtovağzal kompleksində nəqliyyat vasitələri də dezinfeksiya edilir. Profilaktiki işlər Lənkəran Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən aparılır. Analoji tədbirlər Lənkəranda 70-dən artıq şəhər daxili və kəndlər arası ictimai nəqliyyat vasitələrində də həyata keçirilir. Səhər reysə çıxmazdan əvvəl və axşamüstü saat 6-dan sonra avtobazaya qayıdan bütün avtobusların salonu, tutacaqları, şüşələri və təkərləri dezinfeksiya olunur. Bundan əlavə ictimai nəqliyyat vasitələrində ayda bir dəfə geniş miqyaslı təmizləmə tədbirləri görülür. Lənkəran Sərnişin Açıq Səhmdar Cəmiyyəti daxili və şəhər daxili marşrutlar üzrə 70-ə yaxın marşrut xəttə buraxır. Koronavirusla bağlı mütəmadi olaraq avtonəqliyyat vasitələrində dezinfeksiya işləri aparılır. Əl tutan yerləri lazımi ləvazimatlarla təmin olunur. Avtobuslar spirtlə təmin olunmuşdur. Aidiyyəti təşkilat tərəfindən, həkimləri tərəfindən vaxtaşdı avtobuslarda yoxlamalar aparılır. Hər gün səhər xəddə çıxanda maşınlarımız dezinfeksiya olunur, sərnişinlərimizin təhlükəsizliyi üçün. Xəddən qayıdandan sonra da bir daha da yenə dezinfeksiya olunur, silinir hər yer. Tərtəmiz spirtlə silinir, əl tutan yerlər hamısı spirtlə dezinfeksiya olunur, silinir. Hər gün yüzlərlə ictimai nəqliyyatdan istifadə edən mənim kimi sərnişinlər var. Belə görürük, dezinfeksiya bizim sağlamımıza uyğundur. Bizim çox xoşumuza gəldik, lap yaxşı sağlamlığa öyrədiblər. Dezinfeksiya prosesində istifadə olunan məhlul müasir preparat olmaqla iyi, qoxusu yoxdur, digər əşyalar və eyni zamanda insanlar üçün təhlükəsizdir. Qeyd edək ki, sərhədyanı ölkələrdə yayılmış koronavirus epidemiyasının Azərbaycanda yayılmasının qarşısının alınması tədbirləri və bu istiqamətdə görülən işlər virusun yayılma təhlükəsi bitənə qədər davam etdiriləcək. İsmail Cəfərli, Elviz Nəsirli, Lənkəran.